Gəldik nəyə mənim? Səhər gimnastikası kompleksində ilk ardıcıllığı hansı hərəkət təşkil edirdi? Aşağımı sevmədim. Axşamı xeyir ona. İlk birinci nə idi? Səhər gimnastikasında. Baş boyun. Baş boyun, sonra Baş ikinci. boyun, çiyinlər, gövdə, aşağı ətraflar. Sonra da Sıçrayışlar və sakitləşdirici hərəkətlər. Sıçrayışlar. Aha. Sıra və ümumi inkişaf hərəkətləri dərsin əsas hissəsinə uyğun şəkildə qurulurdu, yoxsa bütün dərs əhatə eləyirdi? Bütün dərslər. Bütün dərs əhatə eləyirdi. Fiziki yükdən sonra orqanizmin bərpasına çalışmaq hansı hərəkətlərdir? Tamamlayıcı hərəkət. Tamamlayıcı hərəkətlərdir, bərpa edici hərəkətlərdir. Yəni mənim təqəllüs neçə yerə bölünürdü təqəllüs? 2. Hansılardır? Ləng dözümlü, bir də sürətli dözümlü. Aha. Ləng bir də sürətlidir. O təzədən də sürətli də özü 2 yerə bölünürdü. Sürətli dözümlü, bir də sürətli dözümsüz. Dözümsüz. Aha. Yaxşı. Sual düşsə ki, diqqətin son nəticəyə yönləndirilməsi nə adlanır? Diqqətin son nəticəyə yönləndirilməsi Aha. vərdiş. Aha. Diqqətin hər bir elementə cəlb olunması? O olacaq Bacarıq. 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 Ayrı-ayrı əzələ qruplarının hazırlıq səviyyəsinə yüksəltmək məqsədi ilə istifadə olunan hərəkətlər nədir? Ayrı-ayrı əzələ qruplarının hazırlıq səviyyəsinə yüksəltmək. Xüsusi. Yox. Ayrı-ayrı əzələ qrupu deyirdiksə ümumi inkişaf idi. Ayrı-ayrı hərəkət qabiliyyətlər deyirdiksə nə idi? Olacaq xüsusi. Xüsusi hərəkətlər olacaqdı, müəllim. Yaxşı. Dərsin məqsədini reallaşdırmaq üçün seçilmiş icra üsullarının öyrədilməsi zamanı tətbiq olunan hərəkətlər nədir? Hazırlayıcı hərəkət. Ay, sol. Bu da Yox, əsas. əsas hərəkətlər. Əsas hərəkətlər dərsin hansı hissəsində istifadə olunurdu? Əsas hissəsində. Ay, sol. Əsas hissəsində. Yaxşı. Bəs sual düşür ki, müəllim belə deyək, dərsdə verilən oyun, yox, dərsdə hərəkətlərin icrası üçün sərf olunan vaxtın əsas göstəricisi nədir? Motor sıxlığı. Ay, sol. Motor sıxlığı adlanırdı. Hə, motor sıxlığı adlanırdı. Hərəkət fəaliyyətin qaydaları çərçivəsində qururdu kim dərsin hansı hissəsində? Qaydalar çərçivəsində. Hərəkət fəaliyyətin qaydaları çərçivəsində qurur. Şagird hazırlayıcı hissəsindədir. Müəllim, bəs müəllimin ehtiyatda olan vasitələr toplusuna nə deyirdilər? Resurslar. Ay, sol. Resurs deyirdilər. Yaxşı. Sonra. Qoy görüm müəllim. Şuurun hər hansısa bir obyektə cəmləşməsi nə adlanırdı? Diqqət. Diqqət adlanacaqdı. Diqqət neçə yerə bölünürdü? 2. İnsanın şuurlu səyinin məhsulu olan iradəli, qeyri-iradi. İradi. Təşəkkürlər. Gecəniz xeyir. Xeyrə qarşı. Çinarə Əliyeva, buradasınız anam. Dünən zəif cavab vermişsiniz. Çinarə Əliyeva. İşləyəsən yoxdur.